Bugün işğaldan azad etdiyimiz torpaqlarda da məncə atçılıq, bax, bu ənənələrimiz, bu igidlik simvolu, qəhrəmanlıq simvolu olan, həm də atlarımız, biz qüdrətli atlardaq, elə bir atlar deyil, Qarabağ atları. Ötsün keçsin hamını bütün yarışlarda və həm də gözəlliyi ilə. İndi bax elə Qarabağ atları, bununla bağlı olan hazırlanmış sücretimizə baxaq. Ölkəmizin milli sərvəti olan Qarabağ atları ta əzəldən igidlərimizin döyüş dostu olub. Əsas üstünlükləri dözümlülük və sahibinə sədaqət olan bu cins, qızılı kürən və kəhər rəngi, şux duruşu ilə ilk baxışdan hamını heyran edir. Həmin cinsə aid bu atları Ağdamdan olan Şəmsəddin Atayev 30 ilə yaxındır Bakıda bəsləyir. Şəmsəddin Atayev Ağdamın Eyvazxanbəyli kəndindən məcburi köçkün düşəndə bəslədiyi Qarabağ atlarını da nəsli kəsilməsin deyə və çoxaltmaq məqsədi ilə özü ilə birgə Bakıya gətirir. Hazırda onun tövləsində 7 baş Qarabağ atı var. İndi Şəmsəddin Atayev səbirsizliklə öz doğma yurd yuvasına məhz bu atlarla qayıdacağı günü gözləyir. Müsahibimiz deyir ki, Qarabağ atlarını saxlamaq həvəsi onda uşaqlıqdan yaranıb. Çünki ata-babası da bu işlə məşğul olub. Lakin 1993-cü ildə Ağdam rayonunun ermənilər tərəfindən işğal edilməsindən sonra Qarabağ atları da köçkünlük həyatı yaşayır. Onları biz Ağdamdan birbaşa çıxardıb Bakıya gətirdik, qoymamaq qalmağa. Ancaq tabunu irxçılarımız var idi, onlar götürdülər. Çox yeri gəzdirdilər atları saxlamaq üçün, onların öz şəraitinə uyğun yer tapmaq üçün. Yevlaq ərazisində gəzdi, xeylə qaldı. Orada yəni, o şəraitə uyğunlaşmadı. Bakıya gətirildi. Tezliklə onlara yer düzəldi. Ağcabədinin Lənbərən deyilən bir yeri var orada. Uzun müddət mən o törədici atları burada saxlayandan sonra bunları da qaytardıq həmin o ilxının yanına. Həmin yerdə böyük bir Cənab Prezidentin tapşırığı ilə böyük bir kompleks tikildi. İndi çox yaxşı bir yer düzəlib orada. Müsahibimiz hətta Bakıda Çövkən komandası da yaradıb. Çövkanı UNESCO-ya qəbul etdirəndə mən də bir atçı kimi dedim ki, mənim də bir çövkəm olsun, mən də komanda yaratdım. Köylən komandası. Yarışlarda iştirak edirəm. O vaxtlar məhsul bayramları keçirilirdi Ağdamda. Biz öz kəndimizdən, yəni Eyvazxanbəyli kəndindən atlarla birbaşa gedirdik Ağdama o tədbirlərdə iştirak edirdik. İnşallah ki, qayıdarıq öz yerimizə orada bu atların inkişafı ilə məşğul olaraq, yarışlar keçirərik. İnşallah bu milli oyunlarımız keçirirlər. Məsələn, orada sülh papaqdır, çovqandır, böyük at üstü güləşlərdir, uzaq məsafəyə yarışlardır. Bunları orada təşkil edirik inşallah. Hazırda Ağcabədidə yenidən qurulan müasir kompleksdə Qarabağ cinsindən olan 300-ə qədər at saxlanılır.